İskəndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü münasibətilə Bərdə Regional Mədəniyyət İdarəsinin əhatə etdiyi rayon və şəhərlərdə yerləşən tam orta məktəblərin şagirdləri arasında keçirilən Heydər Əliyev və Mədəniyyətimiz adlı bilik yarışmasının final mərhələsi baş tutub. Bərdə Regional Mədəniyyət İdarəsinin təşkilatçılığı, Qarabağ Regional və Mərkəz Aran Regional Təhsil İdarələrinin iştirakı ilə keçirilən müsabiqənin məqsədi Ulu Öndər Heydər Əliyev irsinin öyrənilməsi, təbliği, milli mənəvi dəyərlərimizin gələcək nəsillərə aşılanmasıdır. Bərdə Regional Mədəniyyət İdarəsi bildiyimiz kimi 2023-cü il Cənab Prezident İlham Əliyev tərəfindən Ulu Öndərin doğum gününə əlaqədar olaraq Heydər Əliyev ilə elan olmuşdur. Bərdə Regional Mədəniyyət İdarəsi olaraq biz silsilə tədbirlərə start vermişdik kitabxanalarda, mədəniyyət müəssisələrində və bugün bu gördüyümüz bilik yarışması da həmin silsilə tədbirlərin davamıdır və bir sıra layihələr həyata keçirilmişdir və bugün Heydər Əliyev və mədəniyyətimiz başlığı altında bilik yarışmasının yekun turunu keçirdik. Yarışma aprel ayının 6-sında başlamışdır. İlk tur Tərtər rayonunda, digər tur Bərdə rayonunda, Yevlax daha sonra Mingəçevir və iki şəhər və rayonun məktəblər arasındakı qalibləri bugün Bərdə Regional Mədəniyyət İdarəsində son turda finalda iştirak etdilər. Yarışmanı keçirməyimizdə məqsədimiz həm Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətini gənclərimizə yaxından tanıtmaq, Ulu Öndər Heydər Əliyevin irsini təbliğ etmək. Yarış torpaqlarımızın ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin və Ulu Öndər Heydər Əliyevin əziz xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlanıb. Çıxış edən Bərdə Regional Mədəniyyət İdarəsinin rəisi Səxavət Məmmədov Ulu Öndər Heydər Əliyevin çox şaxəli fəaliyyətindən, Azərbaycanın inkişafı və milli dövlətçiliyin gücləndirilməsi istiqamətində misilsiz tarixi xidmətlərindən, böyük xilaskarlıq missiyasından danışıb. İdarə rəisi onu da bildirib ki, Ulu Öndər Heydər Əliyev irsi və siyasəti onun layiqli davamçısı Müzəffər Ali Başkomandan İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Final mərhələsində hər şəhər və rayon üzrə qalib komandalar iştirak edib. Final mərhələsinin birinci turunda Bərdə rayonunu təmsil edən Zəfər lideri, Tərtər rayonunu təmsil edən Volunteers komandası, ikinci turda isə Mingəçevir şəhərini təmsil edən Zəfər, Yevlax şəhərini təmsil edən Şuşa komandası iştirak edib. Birinci turun qalibi olan Bərdənin Zəfər lideri komandası və ikinci turun qalibi olan Mingəçevirin Zəfər komandası final mərhələsinin üçüncü turunda yarışıblar. Yarışmanın qalibi Bərdə rayonunu təmsil edən Zəfər lideri komandası olub. Yarışda qalib olan komanda regional idarə tərəfindən Heydər Əliyevin 100 illik yubiley münasibəti ilə hazırlanan xüsusi kubok və fəxri fərmanla təltif olunub. Həmçinin digər komandalar isə regional idarə tərəfindən yarışda iştirak etdiklərinə görə təşəkkürnamə təqdim edilib. Biz bugün Heydər Əliyev və Mədəniyyətimiz adlı yarışa qatıldıq. Əslində birinci turda qalib gəlib, daha sonra növbəti tura daxil olduq və bu turda əslində biz çox güvənirdik özümüzə, çünki qazanacağımızı bilirdik, amma yenə də rəqiblərimiz çox güclü idi. Çünki bu bizim mədəniyyətimizi və mədəniyyətimizi bilmək və yaymaq hamının borcudur. Mən belə düşünürəm və bu yarış məncə burada uduzan olmadı. Məncə hamı qalibdir. Çünki mədəniyyətimiz haqqında ən xırda bir şey bilmək belə bu özü belə deyim bacarıqdır. Və ona görə bu yarışın keçirilməsinə və təşkilatçılarına hamısına təşəkkür edirəm. Vüsal Rafiqoğlu, Mirələ Məhmədov, Gülbahar Ülkər, Aran TV, Bərdə.